Satır. Satıldı. 500 sikkeye. Satıldı. 500 sikkeye. Nöbeti kendinizi getirin. Get, get, yere. Nöbeti kendiniz. Süveybə. Süveybə. Başarılı. Süveybə. İş teklifi yerin. Benim arvad uşağımı satma. İndir iş teklifi yerin. Arvad uşağımı satmayın. Cehennem ol. Atın bunu aşağı. Öldür sikke. Kim daha çok veren? 500 sikke. Ağa. Axı bu o Süveybədir ki ömrü boyu sizə kənizli yeliyim. Muamilə muamilədir. Mənim pulumu faizi ilə gətir, arvadını götür apar. Ayağım, mənə böyük ziyan deyib, sürüyü xəstəliyi düşürüm. Mən nə xəstəliyi bilirəm, nə sürü. Yalnız səni tanıyıram. Mənim pulumu ver, vəssalam. Atın bunu bayra, tez olun. Rəhm elə, mənə möhlət ver, nə olar? Mənə möhlət ver. Ağa. Muhammed? Boyun yaxşıca uzanıb. O söz verdi ki, müəyyən müddətdə pulun iki bərabərini gətirəcək. Arvadını da pula girov olaraq qoydu. Ödəyəcək, onun buna gücü çatmaz. O mənim üçün işlədiyi müddətdə arvad uşağını mən saxlamışam. Məndən pul istədi ki, işləyib varlansın, bu da axırı. İndi onun əvəzini mən ödəməliyəm. Sən? Bəs sənə kim zamin duracaq? Əbu Talib? Məyər bu Muhammed Əmin deyil? Hər zaman doğru danışmaq onun zəmanətidir. Bugün böyük gündür. Muhammed bu evə ayaq basıb. Bircə dəfə qardaş oğlun səndən bir şey istədi. Hərrac meydanını dayandır. Nəyi gözləyirsən? Arvadını geri qaytarın. Süveybə mənim kənizim idi. Onu azad eləməyimizin müqabilində Muhammed'i daha çox görəcəyik. Bu ləyaqətlə əhd peymandı. Əhdini unutma, Muhammed. Nəyə güvənirsən, nəyə arxayınsan? Ömür boyu ona çörək verin, axırda da ya əsir olsun, ya da ərinin qəbiləsinə kənizlik eləsin. Sən özün artıq bir yüksən. Xalqın arvadı oğlan doğur ki, döyüşlərə geçsin, atasının işlərini irəli aparsın. Qoy yaşasın, rəhmini, aydaş ürək. Əgər oğlan doğmadınsa, sən özündə sağ qalmayacaqsın.
Abdülüzza. Abdülüzza. Məkkədə nə mal qalıb ki, sənin karvanında olmasın? Qalan tək şey Məhəmmədin borcudur. Azad elədiyi o anıya görə. Böyük bir kervandı. Saymaqdan belə yoruldum. Kör deyiləm. Muhammed'i də özləriylə aparırlar. Önəmli deyil. Yaxşı olardı ki, sən Muhammed'i atandan istəyəydin, qardaşından yox. Beləcə qalıb onlara təslim olmazdın. Məni rahat bırax. Bu evdə oturub rəngli paltarlar geyinməklə özünü Qureyşin böyüyü hesab eləyə bilməzsən. Əgər söhbət etibardan gedirsə, niyə o etibar Əbu Talibin əlindədir? Təcili get məbədə və barxu tap. De ki, bu məktub Samuelə çatacaq. Dünyanın zülüm dini isə xurafatlar bürüdüyü zaman uca yaradan dünyaya bir peyğəmbər göndərəcək. Onun başının üstündə ağ bulud gəzəcək. Sizə nicat verən odur. Mənim paltarlarımı gətirin. Oh,
Merol ativi cura al ibalta arabeta. Sual edir ki, bu böyük ərəb kervanının başçısı sizsiz? Bəli. Kilsəmizin böyüyü bu əzəmətli günə görə ona qonaq olmağınızı xahiş eləyir. Bütün yol yoldaşlarınızla birlikdə. Yoxsulları müdafiə edən sizin evladınızdır. Muhammed, mehriban bir evladımız kimi evimizin sakinidir. O qardaşımın oğludur. Qardaşınız... Onun tənhalığı bir nişanədir. Rəbbimizin kölgəsi onun başı üzərində. Bununla nə demək istəyirsiniz? Rəbbimiz Peyğəmbərimiz İsa'ya müjdə vermişdir ki, cahana yenidən böyük bir təsəlli verici gələcək. Təsəlli verən o insan evladından olan bir kəsdir, amma həqiqi bir ruh sahibidir. O bizim peyğəmbərimizə şəhadət verəcək. İndi göstərəcəm. Onun zühuru bizə bir müjdədir. O həqiqətin ruhudur ki, cahan onu qəbul eləməyib, çünki onu tanımayıb. Lakin siz onu tanıyacaqsınız. O sizin yanınızda qalacaq, sizinlə birlikdə olacaq. Haktan gelen o ruh. Sizi hakikate taraf davet edip size rehberliği edecek. Çünkü o öz özünden asla bir söz demir. Yalnız haktan eşitdiklərini dilinə gətirərək sizin gələcəyinizdən xəbər verir. Xoş gəldin, ey əziz cavan. Salam olsun sənə. Günah bizdədir. Bu şərait günahlarımızın bağışlanmasını diləməyimizin müqabilində yarandı. Məzlumları arxa çevirmək günahın özüdür. Sizin gözəl sözlərinizsə atalarımızın kəlam aynasına yüzlərcə qonmuş toza aparır. İsa Məsih buyurmuşdur: İnsanlara qarşı sizə davranmasını istədiyiniz kimi davranın. Bu da bir əlamətdir, gözəl gənc. Baxışların bu ilahi məbədi və onun əzəmətini sezərək insanın uğradığı sıxıntıları görür. Bu da başqa bir dildə İsa Məsihin söylədiyinin eynisidir. Bizim ilk öyrətdiyimiz budur. Bil ki, sənin Tanrın təkdir və onun bənzəri yoxdur. Sən o Tanrını harda tapırsan? Allahın adı ilə gələnin qədəmləri mübarək olsun. Nə xoş bizim halımıza. Dünyanın bu qədim bölgəsinə Rəbbimiz tərəfindən çox elçilər göndərilib. Mən yaşadığım bu torpaqlarda peyğəmbərlərə belə etina etməyən kin dolu insanlar gördüm. Onlar öz dilləri ilə nicat verəni çağırarlar, qəlblərində isə ondan qorxarlar. Qorxarlar ki, yeni peyğəmbər gələr və əvvəlki kitabları batil edər. Anlaya bilmirlər ki, hədəf heç də batil etmək deyil, əvvəlki kitabları kamilləşdirməkdir. Bu zühurun bir çox nişanələri var.
bu nişanelerden birini de. Biri iki çiğnin arasındaki nişanedir. Görümsen? Bəli. Bil ki bu peygamberlik nişanesidir. Qulaq asın. Bu yol çok tehlikelidir. Səfərinizi elə burada başa çatdırın, Şama getməyin. Məkkəyə qayıdın, bunu ciddi qoruyun. Kervanda qalan hər nə varsa sənindir. Qoy bu sıra bölgəsindən çıxsınlar ki, dövlətin ordusu onları himayə eləyə bilməsin. Deməli, bir tayfanın qan davası olduğu üçün bir kimsə sağ qalmasın deyirsiniz? Bəs onların mal dövlətindən nə istəyirsiniz? İsteğimiz sadece itirdiğimiz birisine nicat vermekti. Nicat? 12 yıl aktarıştan sonra? Artık çarpışma zamanıdır. Mən yalnız öz gövbümün nicat tapması bari de düşünürüm. Bil ki Tanrı Musa'ya belə buyurdu. Peygamberi onların... Sənin qardaşlarının arasından sizin üçün göndərəcəyik. Onu eşidin. O bizdən deyil, Samuel. Mən nigaranam. Demişdiniz ki, onları yalnız ərəb cəngavərləri qoruyur. Bu isə Rum ordusudur. Rum əskərləri çox qüvvətli və işlərində peşəkardılar. Bu yol heç yerə gedib çıxmır. Daha çox adam toplamalısan. Qalanı qələbədən sonra. Amma bu aramızda qalsın. Ox atanlardan 3 nəfərlə birlikdə qabaqda gedin və döyüş üçün muzla bir neçə nəfər tutun. Birdən kimsə gəlməsə? Dağların ətəyində gözləyin. Get. Sizlər! Addım addım karvanın arxasınca gedin. Hareket edin.